Salam əziz dostlar, bu gün sizə maratonumuzun 1-ci gününü çəkəcəyi 5-ci günü. Salam əziz dostlar, bu gün sizə maratonumuzun 5-ci gününü çəkəcəyi ən sonuncu günümüzdür. Maratonumuza keçməmişdən öncə özümüz haqqımızda məlumat verək. Biz Üfüq Psixoloji Evin rəhbəriyik. Siz bizlə əlaqə saxlamaq istəyirsinizsə, Zoomumuzda çıxış eləmək istəyirsinizsə 051 777 1937 nömrəsindən əlaqə saxlayın. <laughs> bizlə şey müqavilə bağlamaq istəyirsinizsə, bizlə tərəf müqavilə olmaq istəyirsinizsə 0517771937 nömrəsinə əlaqə saxlayın. Bizlə əl əməkdaş olmaq istəyirsinizsə 0517771937 nömrəsindən əlaqə saxlayın. E və bizdən faydalanmaq istəyirsinizsə 0517771937 nömrəsinə əlaqə saxlayın. Və mərhəbən, sianslara dəvət etmək istəyirsinizsə 0517771937 nömrəsinə əlaqə saxlayın. Bizim nömrəmiz 0517771937 nömrəsinə olan ə, qrup açanlar, psixoloji qrup açan ə, şəxslər reklam edə bilər. Reysə keçirə mərafonumuz. Bu gün siz mərafonumuzun ən sonuncu gününü çəkəcəyik. Stressdən <coughs> qurtul. Bəzən stressdən qurtulsan, həyatında yeni şeylər olacaq. O zaman sə stressdən qurtul. Bəzən o qədər çox narahat hiss edirsənsə, üzbə yarqılıyırsan. Narahatçılığı və yarqlamağı beynindən çıxardat ki, həyatın möhtəşəm olsun. Bəzən xoşbəxt ola bilmirsən. O zaman səndə ego yaranır. Həmin egonu beynindən çıxardat ki, xoşbəxt olasın. Bəzən gülə bilmirsən gülməyin qorxulu olduğunu öyrətdilər. Əslində gülmək qorxudur. Məncə gülsən həyatında yeni gülməli hadisələr olacaq. Yeni şən hadisələr olacaq. Bəlkə də gülməyin sənə bir motivasiya verəcək. Gülməyin sənə təvəssüm verəcək. Amma bizə həmişə ağlamağı öyrətdilər. Məncə həmişə gülsəniz həyatınız daha yaxşı olacaq. Ağlamaqla beyninizdən çıxarıb atın gülməyi öykdəb və həmişə gülün. Həmişə pozitiv enerjidə o, olsanız, həqiqətən həyatınız yenilənəcək. Yeni-yeni uğurlara gedəcəksən. O zaman həmişə təvəssüm et. Təvəssüm et ki, yeni bir sən olasın. O zaman beynindən neqativ enerjini çıxarda, pozitiv enerjini yüklə. Həmişə gül, təvəssüm et. Məni izlə